Yeşiklerde serin hava aşağı gider, isti hava yukarı gelir. Arı alttan üşümez, altları açıktır. Şimdi ben altı yeşikin birini kaldıracağım, altına bak, altında deşikler var. Görürsen deşikleri. Ömrünün əsas hissəsini kənd təsərrüfatına həsr edən rayon sakini, əslən türk olan Turan Ləvənd artıq bu sahənin mütəxəssisinə çevrilib. Arıçı ötən ilin bu sahə üçün uğursuz il olduğunu deyir. Bundan çıxış yolu tapmaq üçün təsərrüfatçı Türkiyədən xüsusi arı ailələr gətirdirib. Arıcılıq təsərrüfatında arıların yeşiklərindən bir dənə nümunə gətirmişəm Türkiyədən. Bu çox gözəl bir modeldir. Arıların sortunu da Türkiyədən gətirmişəm. Ana arılarını gətirib dəyişdirmişəm. Kafkas sortudur. Bunların hortumları uzundu, bol məhsuldar arıdır, ama soğuk bölgelerin arasıdır. Yani isti yerlerde yaşaması biraz çetindir bu arıların. Bununla bol məhsul alacağına ümid edən Turan Ləvən təsərrüfatını daha da genişlendirmek niyetindedir. Təsərrüfatımızda tahminen bu deyəkə 50'ye yakın arı var. Böyle de çalışırıq işte. Allah'ın izniyle daha gelecek yılda daha da güzel olacak. Təsərrüfatçı deyir ki, yaxşı qulluq olunarsa, hava şəraiti və digər səbəblər əl verərsə, hər arı ailəsindən ildə 10-15 kilogram bal almaq mümkündür. Mən bal kəsəndən sonra o bir yeşiklərin analarını dəyişdirirəm. Hər il təzə anaları təzələyirəm, yəni şahları təzələyirəm. Ona görə də bir yeşikdə iki ana olur. İki ananın birini kullanırım, diğerini də özünə olur, özünə qalır, o da olur bir yeşik. Ona görə də bu yeşiklərin forması başqadır, o bir yeşiklərin forması başqadır. Arıçılığa yeni başlayanlara təsərrüfatçının tövsiyəsi də var. İnsanların öncə arıları alarkən onlara diqqət yetirmək və seçilən arıları almağı məsləhət görür. Biz də bu çalışırıq ki, güclü olsunlar, dözümlü olsunlar, anaları hər il cavan olsun ki, bol yumurta atsın və sortu qorşunu çoğalsın. Digər önəmli nüans isə budur ki, arıları zamanla gəzdirmək və qayğı bəsləmək lazımdır. Anar Nağıyev, İlham Əhmədov, Talih İbrahimov, Oğuz.